Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün bir grup müstəqil jurnalist və videobloger parlament qarşısında media haqda qanun layihəsinə etiraz aksiyası keçiriblər. Onlar jurnalistika cinayət deyil, azad media susturula bilməz şüarlarını səsləndiriblər. Aksiyada iştirak edən Argument AS saytının redaktoru Şəmsə Dağa deyib ki, hakimiyyət 8 aydır ki, bu sənədi gizli şəkildə hazırlayıb və sonda parlamentin müzakirəsinə çıxardıb. Digər bir jurnalist isə bu qanun layihəsinin jurnalistlərin araşdırma aparmasını qadağan etdiyini deyib. Aksiya vaxtı iştirakçılar üzərində azad mətbuat yazılan məzar daşı formasında plakatı binanın qarşısına gətiriblər. Polis jurnalistlərin plakatlarını əllərindən alıb, lakin aksiya iştirakçılarını dağıtmayıb və saxlanılanlar olmayıb. Çıxarılan media haqqında qanun layihəsi ilə bağlıdır. Biz bu qanun layihəsi ilə bağlı bir neçə ictimai müzakirə təşkil etmişik və bu qanundakı mürtəcə maddələrə etiraz etmişik. Çünki bu müzakirəyə çıxarılan 8 ay gizlədilən, sonra Milli Məclisin komitə iclasına çıxarılıb, yalnız komitənin Milli Məclisin saytında oxuduğumuz qanun layihəsində mürtəcə dəyişiklik, mürtəcə maddələr görmüşük. Bununla bağlı ictimai narazılıq olub, amma media... Prezident İlham Əliyev bugün dekabrın 24-də Hadrut'a səfər edib. O, səfəri çərçivəsində Hadrut'da yeni hərbi hissənin açılışında iştirak edib. Açılış vaxtı prezident bildirib ki, heç vaxt imkan verə bilmərik ki, xalqımıza, dövlətimizə, ərazi bütövlüyümüzə hər hansı bir təhdid yaradılsın. O deyib ki, əgər ölkə hüdudlarından kənarda belə biz bu təhdidi görsək, heç kim bizi dayandıra bilməz. O, eyni zamanda 44 gün davam edən vətən müharibəsi dövründə olunan təhdidlərə, təzyiqlərə də toxunub və deyib ki, bu müddət ərzində Azərbaycana təhdidlər, hədələr dayanmadı, təzyiqlər dayanmadı, ancaq heç kim bizi dayandıra bilmədi. İlham Əliyev eyni zamanda Ermənistanın yenidən Azərbaycan üçün təhlükə mənbəyi olmağa cəhd edərsə, onların axırının 2-ci Qarabağ müharibəsindəki kimi olacağını deyib. O deyib ki, bugün Ermənistan ordusu yoxdur və ordunu Azərbaycan ordusu məhv edib. Prezident İlham Əliyev dekabrın 28-də Rusiyaya səfər edəcək. Kremlin sözçüsü Dmitri Peskovun sözlərinə görə dekabrın 28-də Sankt-Peterburqda MDB dövlət başçılarının şəxsi görüşü planlaşdırılır. Hazırda görüşün təşkili ilə bağlı işlər gedir. Peskov həmçinin bildirib ki, MDB samitində Ermənistanın baş naziri Nikol Paşinyanın iştirakı da gözlənilir. Rusiyalı politolog, etnik və beynəlxalq araşdırmalar mərkəzinin elmi direktoru, Arxont jurnalının baş redaktoru Anton Bredikhin Qarabağdakı Rusiya sülhməramlı qüvvələrin fəaliyyəti barədə mətbuat açıqlama verib. O deyib ki, Rusiya sülhməramlarının Abxaziya, Cənubi Osetiya, Dnestriyanı bölgədəki funksiyaları və Qarabağda həyata keçirdikləri fəaliyyətlər arasında böyük fərq var. Onların əsas fəaliyyətləri münaqişə tərəflərini ayırmaq olsa da, Qarabağdakı sülhməramlılar xəstəxanalar tikir, məktəbləri və kənd təsərrüfatı texnikalarını təmir edir, fermerlərə mineral gübrələrlə kömək edir. Politoloq deyib ki, sülhməramların qeyri-hərbi vəzifələri ola bilər, onlar hərbi əməliyyatların qurbanlarına kömək edə bilər, əldə edilmiş razılaşmaların şərtlərinə əməl olunmasına nəzarət edə bilər. Lakin Qarabağdakı Rusiya sülhməramları sülhməramlı kontingentin bilavasitə missiyasından xeyli kənara çıxır. O, bunu Qarabağdakı erməni əhalinin ümitsizliyi, eyni zamanda Ermənistanda iqtisadi böhranın nəticələri ilə əlaqələndirib. Politoloq düşünür ki, Qarabağda infrastrukturun yaradılması ilə sülhməramları yox, Azərbaycan hökuməti məşğul olmalıdır.
İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan Azərbaycana səfərinin yekunları ilə bağlı Twitterində paylaşım edib. O paylaşımında İran-Azərbaycan əlaqələrində yeni səhifə açmaq haqda razılığa gəldik deyə qeyd edib. Nazir Twitter hesabında bu sözləri yazıb. Stat: Bakıya rəsmi səfərim zamanı biz əlaqələrimizdə yeni səhifə açmaq haqda razılığa gəldik. Prezident İlham Əliyevlə səmimi görüşümdə Xarici İşlər Naziri Ceyhun Bayramov və Parlament sədri Sahibə Qafarova ilə apardığım müzakirələrdə biz əlaqələrimizi daha da genişləndirmək üçün yol xəritəsini müəyyənləşdirdik. Biz qonşularımıza üstünlük verməyə davam edirik. Statın sonu. Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu və Xəzinə və Maliyyə Naziri Nürəddin Nəbati 770 nəfərin əmlakına həbs qoyulması ilə bağlı qərar imzalayıblar. Bu şəxslər FETÖ, PYD, PKK, KCK, eyni zamanda dini ekstremist və radikal solçu təşkilatların üzvləridir. Əmlaklarına həbs qoyulanlar arasında HDP-nin hazırda həbsdə olan keçmiş həmsədri Səlahəddin Demirtaşın böyük qardaşı Nürəddin Demirtaş, FETÖ və PYD-nin hazırda axtarışda olan əsas şəxslərindən olan Adil Öksüz, Emrə Uslu, Tuncay Opçin, Cehveri Güvən, eyni zamanda hazırda həbsdə olan keçmiş prokuror Zəkəriyyə Öz, Tarık Toros və Əbdülkerim Balcı var. Çox təəssüf ki, bu siyahıda eyni zamanda 34 yaşlı azərbaycanlı Məmməd və Ülkər Şahmurad qızı da var. Məlumata görə o, IŞİD üzvüdür. Eyni zamanda həm yerlimiz 2015-ci ildə Türkiyənin paytaxtı Ankarada 103 nəfərin ölümü ilə nəticələnən terror aktı törətməkdə təqsirli bilinən IŞİD üzvü Mustafa Dokumacının həyat yoldaşı olub. O, 2021-ci il oktyabrın 9-unda Suriyadan Türkiyəyə keçərək polisə təslim olub. Məlumatlara görə Ülkər Məmmədova IŞİD-in canlı bomba siyasında olub. Mustafa Dokumancı isə 2020-ci ildə PUA tərəfindən zərərsizləşdirilib. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə dekabrın 25-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağıntılı olacaq. Bəzi yerlərdə qar yağacağı gözlənilir. Səhər tədricən kəsiləcək. Gündüz isə əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 1-3 dərəcə isti, gündüz 6-8 dərəcə isti olacaq. Bakıda isə gecə 1-3 dərəcə, gündüz 6-8 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, gecə bəzi yerlərdə arabir yağıntı olacağı, qar yağacağı gözlənilir. Qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 4-8 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə hətta 15-18 dərəcə şaxta olacağı gözlənilir. Gündüz isə 2-7 dərəcə şaxta olacaq. Dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.